Opererinin 5-i saat 15.10-dan 17.35-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri növbəti təxribatlarına zəmin yaratmaq məqsədi ilə Azərbaycan ordusunun Tovuz rayonunun Hacalı, Ağbulaq, Ağdam, Qaralar, Köhnə Qışlaq və Gədəbəy rayonunun Qalaqənd yaşayış məntəqələri istiqamətlərindəki mövqelərinin qarşısında səngərin mühəndis cəhətdən təkmilləşdirilməsi işlərini görməyə cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Məlumata görə ordumuzun bölmələri tərəfindən görülən təxribat salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan başqa saat 17:25 radələrində Bərdə rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqelərdən ordumuzun Tovuz rayonunun Muncuqlu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub.